başqa bir iş adamı dostumuz danışırdı. Bunun milyonlarla misalı var. İndi bir ikisini deyirik burada. Deyir ki, maşınımı saxlayırdım Yaşıl Teatrın həyətində və orada yaxınlıqda iş yerim vardı. Bunu danışan adam indi böyük bir iş adamıdır Azərbaycanda. Böyük bir şirkətin idarə heyətində çalışır. Deyir, bir 60-65 yaşında bir ahıl kişi orada yer süpürürdü. Hər gün səhər. Bir gün yaxınlaşdım, tanış oldum bu kişi ilə. Dedim ki, dayıcan, nə iş görürsən? O nə iş görürsən bilirəm, süpürür yeri. Bu ritorik sualdır da, yəni tanış olmaq üçün belə bir suallar verilir. Bir güldü, dedi, bala, gəlib gedənlərin yolunu təmizləyirəm, insanlara xidmət edirəm. Deyir, mən o qədər düşündüm bu kişinin cavabından. Baxın, kişinin bu cavabı iş adamını düşündürüb, düşüncəsini dəyişib, həyata baxışını dəyişib. Bunu demək istəyirəm. Bax, düşüncəni dəyişmənin yolu. Niyə? Deyir ki, psixologiyada var. Kimlik məsələsi, identity. Özünə kimliyi ver, qarşındakına da kimliyi ver. Dəyişmək istəyirsən, özünü dəyişmək istəyirsən, baxışını. Özünə kimliyi ver. Məsələn, ana övladına xidmət eləyir, əziyyətini çəkir. Azərbaycan analarının əlini öpürəm. Bir var ki, deyir ki, övladımı böyüdürəm. Bir də var, deyir ki, Azərbaycan vətəndaşına xidmət eləyirəm. Cəmiyyətimə layiqli vətəndaş təhvil verəcəm. Gör, nə qədər dəyişdi vəziyyət. Baxış dəyişdi. Özünə kimliyi verdi bu adam. Özünə. Dünən yaxınlardan birini rayona yola salıram. Sürücü başqa bir rayonun sürücüsüdür. Öz rayonumuzun deyil. Nə oldu bu? Sonra yadıma düşdü ki, bu həmən kimlik məsələsidir. Bu priyomdan istifadə elədim, amma o bilmədən oldu. Dedim ki, ehtiyatlı sürün də maşını. Dedi, narahat olma. Dedim, bilirəm, o rayonun sürücüləri yaxşı maşın sürürlər. Kimliyi verdim ona, identity. Təsir psixologiyasıdır da. Güldü. Bəlkə də sürətli sürəcəkdi, o mənim sözüm yadına düşəcək, yığışdıracaq özünü. Bəzilər orada sizə müəllim sizə səhv məlumat veriblər. Ya. Heç kim tərifdən qaçmır ki, hamıya ləzizdir. Yine bu bir kişi də deyir, o ahıl yaşlı kişi. Bir var deyir ki, görmürsən bala, əziyyət çəkirəm də, süpürürəm, yeri süpürürəm, toz qalxır burada. Mənim bir də deyir ki, mən gəlib gedən insanlara xidmət edirəm. Azərbaycan insanlara xidmət edirəm. Bu vacib məsələdir. Əzizim, əməldə göstər. Bax, kişinin o əməldə göstərdiyi bizim o iş adamına, hansı ki, ali savadlıdır, dərs olub. Neçə illər keçib, mənə danışırdı dünən bu hadisəni. Bir müəllim, bu hadisə mənə böyük bir dərs oldu. İndi bu bir məsələ. Deyir, işlədiyim şirkətdə də bir adam vardı, şirkətin rəhbər heyətində. Yüksək maliyyə imkanları var idi, həyatımdan bezmişdi. Bir mənə deyirdi ki, mən həyatımdan bezmişəm, ləzzət almıram. Deyir, dedim ki, bilirsən niyə həyatımdan bezmirsən? Çünki özünlə əlaqəni qırmısan sən, əzizim. Deyir, eyni antagonist şəxsiyyətlər, biri süpürgəsi həyata belə baxır və məmnun yer süpürür, mümkündür. Nağıl deyil bunlar. Bunu danışan, ay müəllim, nağıl danışma, nağıl deyil, həqiqətdir. Biraz insafla baxın məsələyə. İndi bu, əzizim, əməldə göstər. Azərbaycanı xaricdə, xaricilərə sevdirmək istəyirsən, əməldə göstər bunu. Kiməsə bir yaxşılıq elə. Yoxsa dur, səhərdən axşama qədər Azərbaycanın yaxşı ölkə olduğunu, Azərbaycan insanlarının gözəl insanlar olduğunu, fəlsəfəsini danış, amma əməldə heç nəyin olmasın. Ya, onlar Azərbaycanı sevməyəcəklər.